Ha, heç otaqdan çıxdım fikirliyəm də fikirləşirəm neyniyə, nə razıqıraq. Hələ kəsə-kəsə gəldim bura da. Ha, buradasınız siz. Mənə bax, nə səbkinə kəmildin? Fikirləşdim. Ha, fikirləşdim. He. Plan qurdum ki. Ay, səxan. 100 mini verim arvada. He. Görüş təyin eləyək. He. Pulu verənə, parazı götürək onlar. Kesin versin. Ha, qız. Sən qız. Sənə gəl. Gör nə deyirəm, aftan deyil. Sür onların dalınca, amma elə ki bizi görməsinlər. Cəld. Babam geldi, geldi. Selam Yeniçim kardeş, selam Yeniçim. Hadi gel. Ay selam, ay. Sen misin? Selam Yeniçim, selam Yeniçim. Buyurun, buyurun. Aleyküm selam. Necəsin, necəsin? Pul məndədir. Ay sağol. Təksən? Ne görmüşəm? Təksən, deyirəm. Davul da düşən olmuyor. Yox, ey, nanat olmadınlar. Səhər-səri qoyunlar nobata gedəndə girdim sürünün içinə, məliyə-məliyə gəlib burada gizlənmişəm. Heç kim yoxdur məndən başqa. Ver onu mənim. Bura bax. Nədir o? Mən puldan biraz çox götürəcəm. Puldan çox götürəcəksən? Nətən yəni? Dedin ki, 30 min pul istəyirəm. Mən də sənə verəm 40 min. Götür, qalanı ver mənə də. Nə 40 min də? Dayan, 70 min mənimdir, qalanı sənin. Ay, mala. Sən interesli adamsan. Sən dedin ki, 30 min pul alacağım onlardan. Mən dedim ki, 30 min eləmə, 100 min al. 30 min istəmirsən, bax, 40 min verirəm sənə. Oradan 60-ı ver mənə də. Nətər yəni? Yox, 70 mənimdir, bəs salam. Nə üçün də, nə üçün puluma yiyə durdun? 70 mənimdir, bəs salam. Həkimə ki, yox, pul mənimdir, sən interesli adamsan. Kreditlərim, sən nə qədər kredit? Yemin onu mənə, interesli adamsan, ver görüm. Dedim, 70 min mənimdir, qutardı getdi. Sən öz puluma yiyə durdun, alam mənimdir, gel bəri yiyə. Yox, yox, mən almışam pulu, mən almışam. 70 min mənimdir, bəs salam. Ver bunu, mən sənə verə söyləyəm. Ver, Nəri bala, bu nə də, mənə plan qurursuz, hə? Əlibin olub mənim o 100 mini aldınız. Sən öləsən, səni bu çölün ortasında elə çırparam ki, qışqırığından bu qarğalar da qorxub, istəyir sənə də uçar. Bura gəl, hə? Ay, gəl. Bura gəl, hə? Ay, gəl, sən bana çərək. Söz deyirəm, ay, gəl.